Həsən vətəndər, bu adamları təhliyib cəmiyyətdən psixoloji təzyiqə məruz qalib bildirən məhv edirlər. Qorxmaz ən düzgün yolu seçdi. Terroristlərin əlində olan onların silahını əlindən aldı və onları tərk silah elədi. Burada müraciət edirəm, bugün bu efirdə bu qabaq sizə günlər göstərdim, mən o bəzi bizim keçmiş əsgər və zabitlərin çıxışların prokurorluğun müdafiəsi ilə bağlı. Yəqin ki, bu çıxışdan sonra hamınız başa düşərsiniz ki, yanlış yoldasınız. Hamınız qorxmaz kimi nəvəsiniz. Həsən vətənlər, sizin xəbəriniz varmı ki, üzərə çəkmişlər ki, var. Son 4 ildə birinizə əsgər və zabit intihar edib. Xəbəriniz varmı? Mən hələlik rayonu deməyəcəyəm, hansı rayonlandı. Gəlib həmin o videoları adama göstərməklə cavan ailədir. 6-7 aydır evlənibmiş. Arvadını verməlisən bizə, yoxsa bunu yayacaq deyə qadının gözünün qabağının evində 4-5 nəfər həmin o işgəncə verən gələlər ki var, onlar bu günləri azadda gəzdilər, onlar yüzlərləndir. Onlar 16 nəfər deyil, yüzlərləndir, minlərləndir. Minlərlə əsgər əsən vətənlər, 20-30 nəfər, 50 nəfər, 100 nəfər işgəncə verə bilməz. Fiziki cəhətdən də yorulurlar, çatdıra bilməzlər. Burada hərbi hissələr iştirak edib. Gəlib, adamı gözünün qabağında zaman evləndiyi qadını zorlayıblar. Bir müddətdən sonra tövlədə adam asırı tapılıb. Qorxmaz özünü belə alçaq təhlükələrdən xilas edib. Elə şeylər var ki, demək mümkün deyil, efirdən göstərmək mümkün deyil. Amma lazım gələcəksə göstərəcəyik. Mən Azərbaycan xalqının vicdanını və əsəblərini sakitləşməyə qoymayacağam. Bunu hamı bilsin. Kim nə deyə desin? Çıb orada burada öz efirlərində, ay nəvələn qurban, niyə bunu müzakirə edir, niyə uzadır, əcəb eləyirəm. Mən belə məsləhət bilirəm. İstintaq müddəti qanunla 4 ay, sonra 6 ay, 1 il, 7 ay, 2 ilə uzatmaq olar. Mən burada istintaq aparam. Peşəkar, kriminalist İlham Aslan oğlunun iştirakı ilə mən də peşəkar vəkiləm, burada istintaq aparam. Bu sübutlar toplayıram ki, günlərin bir günü bu zalim alçaq adamları beynəlxalq məhkəmədə çöktürüm. Ya bu problem Azərbaycanda həll olmalıdır, ya da bunu törədənlər, onları himayə edənlər İlham Əliyev başda olmaqdan cəzalanmalıdırlar. Beynəlxalq hüququn tələbinə uyğun olaraq, beynəlxalq qanunlara uyğun olaraq.